Yani getirdiler elə yerə çatırdılar ki, artık Rusya qoşunları bura gəlir, hələ üstəlik də bu işğala bəhbət deyirlər. Rusya sülhməramlıları mandatından kənar olaraq ərazidə genişlənir, yeni postlar qurur. Bu sözleri Kanal 13'e müsahibəsində Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu deyib. Tofiq Yaqublu buna karşılık isə Azərbaycan hakimiyyətinin Rusiyaya karşı yalnızca bir neçə iraddan başqa heç nə etmədiyini deyir. Dağlıq Qarabağda ciddi hadisələr baş verəndə də hakimiyyət onu gündəmə gətirməyə cəsarət edə bilmir deyə Yaqublu əlavə edib. Yerə çatdırdılar ki, artıq Rusiya qoşunları bura gəlir, hələ üstəlik də bu işğala bəhbət deyirlər, tərifləyirlər, qurur duyurlar və bugünə qədər də bir iki dəfə belə ufacık iradlardan başqa İlham Əliyev və onun komandası Rusiya qoşunlarına burada olduqlarına görə təşəkkürdən başqa bir söz demirlər. Hərçənd ki, artıq Rusiya qoşunu öz mandatından kənara çıxaraq bu ərazilərdə genişlənir, yeni postlar qoyur. Müdafiə Naziri, Rusiya Müdafiə Naziri günü-gündən yeni xəritələr, yeni yüksəkliklər, yeni postlar, nəzarət bölgələri, nəzarət çizgiləri müəyyənləşdirir. Azərbaycan tərəfində heç bir etiraz yoxdur. Müdafiə Nazirliyi etiraz bildirmir. Hadisə baş verir, biz yəni bu məsələni gündəmə gətirməyə də cəsarət eləmir. Bu siyasətdir mi? Bu təslimçi bir siyasətdir. O başqa məsələ ki, İlham Əliyev Ermənistan tərəfə belə ağır retorikinə müraciət edir, aşağılayır deyir.